Mısırın yerine gelir, ne olur yine. Nenem bizde kalırdı. İndiyse bağa köçür. Yəqin darıxarsan onun için. Elbette darıxacağım. Axı o beni büyüdür. Keyfini pozma. Telefondan danışarsınız. Hə, elə konturlarda onu deyir. Murad, o qələmi ver mənə. Mən nə hayda, sən nə hayda? Yoxsa şəkilimi çəkəcəksən? Bak, bu da sənə qoşa cin. Baxseldən bir kart qiymətinə iki kart al. Və nənənlə ürək dolusu danış. Əgər sevimli cin tarifinə qoşulsan, 5 ən yaxınınla sərfəli qiymətlə nə qədər itəsən danışa bilərsən. Bu adamları görürsəniz, sevinirlər. Çünki onlar da mənim kimi artıq telefonlarını satıb sevincin tarifinə qoşulublar. Və indi bütün istiqamətlərə bir qiymətə danışırlar. Maxeldən sərfəli cin tarifləri. Qoşa cin, sevimli cin, sevincin. Yaxınlarınızla istədiyiniz tariflə, dilədiyiniz qədər danışın. Maxel, daha yaxın olaq.